Navimax, sevdikleriniz daim yanınızda. Mənim atlandırmada ciddi problemler var, rahmet edelim. İzba kadarını, mesela yol hərəkətindən başladı, yol hərəkəti qaydalarının pozulmasına göre izbahtı xatalarla bağlı icra etdi. 122. madde, 122.1'de gösterilen xatalar çıkmak şartıyla heç bir diğer xataya göre sürücün iştirakı olmadan icra nezere tutulur. Yani diğer icra etdiyle böyle bir tehlikeler. Yani, məxatı zərb olan iştirakı olmadan. Bir mənalı olarak qadalandı və birincisi, polis və məhkəmə o qadalanı pozmamalı, pozulmur. Dediğim gibi, mesela son 27.7. maddelerinin bala göre sanksiyon tətbiq edilir, hiç kim çağırmıyor, hiç bir mənalı vermiyor. Ve hatta məhkəmə 529.3 yönü cəmi edilmesine göre iş ziraatı keçirilir. Yenə də çağırmıyor. Adamda bu mat cəlməsi var, üstünde de faiz cəlb 16 manatdır. Onun məlumat olsa, o matlamat ne bir şeydir ki? 16 litr benzin edilir. En belə deyilir, maddi gəlir aşağılanır. Olur, benim de keçikler, sürücülü bir günlükte başlıyor. Kedilir, doğru cevabı da yaklaşıyor. 16 manatta, tasavvur et ki 16 manatta göre, məlumatsızlar göre adamın sürücülü bir günlükte başlıyor. Adam bir de öz işindedir. Bir de tarak 300 manat üzerinde. Köpü yapışsın, da burada. Yani görürüz, yadı icra. Sonra, bunu cəmi bağında da belədir. Yani eğer olsaydı, sürücü en az müraciyeydi, məhdudlaşdı və əsgən de orada təhvil verilmeli. Verilmeli, bəli. Məhdud cəmi ödəyildi. Mesela aslında 509 üçün məqsəd olur ki, cəmi ödəyildi. Ama cəmi ödəyildi, qərar neyə çıxmışsın? Ama əsas mahiyyət olur ki, heç bu qərar neyə çıxmışsın? Bu kağızı köz neyə çoxmursa, elə bu zamanı bir də değişik. O zaman məlumat cəmi ödəyildi, gelişimi ödəyildi. Sən əlavə işim olmuyor, neyse. Ama tutaq ki, 307.7'dir. Orada cəmi ballarına əsgən qoymasını, onu çağırılmalıdır. Deyirlər ki, özü tutaq ki, çağırır, gəlməyə bilər. Mesela 61. madde var, deyir, gəlməyə. Orada polis ona müddət deməlidir, sürücü vəsqini təhvil verməlisiniz. Ya bura, ya da özü orada barı tutaq ki, qeydiyyatlı təntəyə baxış şöbəsini verir və sürücü də, baxın, sən bu sürücüyə bunu desinlər. Təhvil verəndə bunu qeydiyyatlı aldırmalıdır. Düz deyin, dövlət qurumu bunu özü qeydiyyat almalıdır. Hələ özü burada vətəndaşa, nə bilim, nəsə bir deməkdandırlar, qolçak ki, vəsqən deyilir. Dövlət qurumu eləməlidir bunu. Sürücü vəsqəsinin müddəti bitəndə ümumiyyətlə imtihan nəzərə tutur. Yox, məhdudlaşdırmaq, məhdudiyyətdən çözək. Orada hətta bir dənə şey var. Əgər 60 yaşına çatmıyorsa, heç tibbi araç da lazımdır. Geri asıl xidmətdə yaxınlaşır, bir sonra növbələ şəkli çəkib vəsqəsini dəyişir. Amma 60 yaşdan yuxarısını Yəni, sürücülərin yezla birliyi, həmin imtihanı keçməlidir. Sonra təcrübə imtihanı vermək lazımdır, təcrübə imtihanı müsbət nəticə vermək lazımdır, uğurlu vermək. Borçlu versin və sən alacaqdır. Heyran edici sürət və innovativ dizaynın birləşdiyi bir dünyaya xoş gəldiniz.